Böyük qayıdış proqramına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi işğaldan azad edilən ərazilərimizə köçürülən sakinlər üçün aktiv məşğulluq proqramlarını davam etdirir. Agentlik Ağdam, Füzuli və Xocavənd rayonlarında Prezidentin xüsusi nümayəndəliyinin dəstəyi ilə Füzuli şəhərindəki Mirzə Uluqbəy adına bir saylı tam orta məktəbdə növbəti əmək yarmarkası təşkil edib. Tədbir çərçivəsində işə götürənlərin iştirakı ilə keçirilən görüşdə onlara işğaldan azad edilən ərazilərdə həyata keçirilən məşğulluq tədbirləri, işə götürənlərə dəstək layihələri barədə ətraflı təqdimat edilib. Bu cür əmək yarmarkalarının əhəmiyyəti ondan ibarətdir ki, bu əmək yarmarkalarında işə götürənlərlə iş axtaranların və işsizlərin birbaşa görüşü təşkil olunur, uyğun namizədlərin birbaşa göndərişi, işə götürülməsi, göndərişlərin verilməsi həyata keçirilir və onların məşğulluğun təmin olunması işlərə aparılır. Böyük qayıdışa dair birinci dövlət proqramının əsas komponentlərindən biri də işğaldan azad edilmiş ərazilərdə əhalinin məşğulluğunun təmin edilməsidir. Bu məqsədlə bir neçə tədbirlər həyata keçirilir və bu gün də sayca ikinci olan Füzulidə əmək yarmarkası keçirilir. Bu cür tədbirlərin keçirilməsi bizim üçün əsas prioritetdir. Çünki sakinlərin işlə təmin olunması qarşıya qoyulan əsas məqsədlərdən biridir. Əmək yarmarkasında işsiz və iş axtaran şəxslərə 20 işə götürən tərəfindən 300-ə yaxın vakansiya təqdim olunub. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib. Uyğun namizədlərin qeydiyyatı aparılıb. Hazırda bizdə mexanizatorlar, sahədə işləyəcək mexanizatorlar, yəni ki, traktor sürücüləri tələb olunur, aqronomlar tələb olunur, bundan əlavə təhcidatçılar tələb olunur ki, bugün gəlmişik, sakinlərlə görüşək, onlarla tanış olaq, bizim vakansiya uyğun olan namizədləri tapaq və işə dəvət edək. Bu yarmarkaya 6 nəfər iş üçün vakansiya təqdim etmişik, 2 ekskvator operatoru, 2 gözətçi və 2 fəhlə. Uyğun namizədlərlə görüş keçiriləcək və seçim olunacaqdır. Mən özümə iş axtarırdım, bura köçəndim. Uzun müddətdə Şadlıq Sarayında işləmişəm. İndi burada özümə iş tapdım. Restorandır da, Şadlıq Saray deyil, restorandır, açılır. Yaxınlaşdım bu iş yerinə, Rəttan bağ meyvələrinə, işlə dedilər təmin eləməyələr, biraz da yaxınlaşacağım onlara, nəzarətçi olaraq uyğun gördülər, qismət olsa işə düzəlib işləyəcəyim. İş axtaran şəxslərə agentliyin icra etdiyi aktiv məşğulluq proqramları, layihələr barədə də ətraflı məlumat verilib.